Əziz izləyicilərimiz, Xırdalan şəhərində satışa çıxmış yeni bir mənzil təqdim edirik sizə. Yeni tikili 6 mərtəbəli binanın 5-ci mərtəbəsində yaşayışlı lifli binadır. Suyu, qazı, işığı daimi var. Binada tam yaşayış var. Heydər Əliyev prospekti yol kənarında yerləşir, Xırdalının mərkəzində. İcra hakimiyyətinə və sürət qatarına yaxın bir yerdə yerləşir. Ümumi sahə 51 kvadratdır. Gördüyünüz belə bir qonaq otağıdır. Qarşısında balkondur, prospektə baxır. Bir otaqdan iki otağa cüzdanlı mənzildir. Burada mətbəximiz yerləşir. Ev təmirdən yeni çıxıb və təmirdən sonra mənzildə yaşayış olmayıb. Kombi xətləri çəkilib, hazır giryaşa mənzildir. Qiymət çox münasibdir, cəmi 76 min manat. Burada yataq otağımız yerləşir. Mənzil çox gözəl zövqlə, dizaynla təmir olunub. Ümumi sahə 51 kvadrat, orta mərtəbədə yerləşir, lifli binada, yeni tikilidir. Ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz var. Zəng vurub məlumat ala bilərsiniz. Bugünə bu qədər, sağ olun.